Yaxın Şərq yenidən müharibə ocağına çevrilib. 3 gündür davam edən döyüşlərdə hər iki tərəf ciddi itkilər verib. Yalnız ötən gün ərzində İsrailə 3000-dən çox raket atılıb. Həmasın hücumlarına cavab verən İsrail ordusu Qəzza zolağında qruplaşmaya məxsus xeyli hədəfi məhv edib. Daha ətraflı sıradakı süjetdə. İsrail-Həmas müharibəsində 3-cü gün. Atışmalar gecə gündüz davam edir. Bu gecə İsrailin Akşalon şəhəri Qəzza zolağından kütləvi raket atəşinə məruz qalıb. Təkcə ötən gün ərzində İsrail ərazisinə 3000-dən çox raket atılıb. Hücumlar ölkənin hava limanına da yönəlib. Buna cavab olaraq Qəzza zolağına indirilən zərbələr nəticəsində Həmasa məxsus 800-dən çox hədəf vurulub. Həmas təşkilatı bunun əvəzini çox ağır ödəyəcək. Bizim cavab tədbirlərimiz Qəzzada hələ 50 il yadda qalacaq. Onlar müharibəni başlatdıqlarına çox peşman olacaqlar və biz buna cavab deyik. İsrail ordusu sərhəd yaşayış məntəqələrinə nəzarəti tam bərpa edib. Müdafiə Nazirliyinin yaydığı məlumatda Həmasa qarşı hücum xarakterli hərbi əməliyyatlara başlanıldığı da qeyd olunub. Həmasa məxsus bəzi döyüşçülərin hələ də İsrail ərazisində olma ehtimalı istisna edilmir. Qeyd olunur ki, 48 saat ərzində orduya 300 min ehtiyatda olan hərbçi çağırılıb. İsrail dövləti, onun ordusu Həmasın cinayətkar qruplaşmasına qarşı tədbirlər görür. Terrorçuların Qəzza zolağından əhalinin evlərinə atəş açmaları qanlı terrorizmdir. Ona görə də biz bu işdə əli olan hər kəsi məhv edirik. Belə də davam edəcəyik. Bizim girov və əsir götürülən mülki vətəndaşlarımız, təhlükəsizlik qüvvələrimiz, ölən və yaralananlarımız var. Uzun və mürəkkəb döyüş günlərinin olacağı gözlənilir. Amma biz qalib gələcəyik. Hava hücumlarından sonra İsrailin yaxın saatlarda quru əməliyyatına başlayacağı da qeyd olunur. Artıq İsrailə məxsus hərbi texnikalar Qəzza zolağı istiqamətində cəmləşdirilir. Bura tanklar və zirehli texnikalar daxildir. Bölgədə İsrail ordusuna aid yığınaqların, İsrail ordusuna aid zirehli araçların sayısının olduqca fazla olduğunu görə biliyoruz. Və İsrail ordusuna aid buldozerlər bölgədə siperlər kazıyor və bu siperlərə büyük ihtimallə İsrail ordusuna aid obüslər, tanklar və toplar yerləşdiriləcək. Şiddətli döyüşlər Qəzza zolağı ilə yanaşı İsrail ərazisində də gedir. Bu arada Həmasın Qəzza zolağı yaxınlığında keçirilən musiqi festivalına edilən hücumdan sonra həmin ərazinin kadrları yayılıb. Həmin ərazidə 300-dən çox İsrailli gəncin qətliamı baş verib. Bir neçə festival iştirakçısı oğurlanıb və itkin düşüb. Onlar vəhşidirlər. Uşaq, yaşlı, qadın olmasına əhəmiyyət vermirlər. Mülki insanları qaçırır, günahsız vətəndaşları. Yalnız İsrailli olduğuna görə qətlə yetirirlər. Bu qəbul edilməzdir. Bütün İsrail xalqına səslənirəm. Biz müharibədəyik. Öz evimiz uğrunda mübarizə aparırıq və qalib gələcəyik. Ölən və xəsarət alanların sayı isə durmadan artmaqdadır. 3 gün ərzində İsraildə həyatını itirənlərin sayı 700-ü ötüb. 2000-dən çox yaralı var. Bununla yanaşı yüzlərlə itkin düşən var. Yeri, yeri, yeri. Yeri, yeri, yeri. Yeri, yeri, yeri. Həmasın itkiləri isə daha böyükdür. Qruplaşmanın hərbi potensialının yarıdan çoxunun məhv edildiyi bildirilir. Hər iki tərəfdən girovların götürüldüyü ilə bağlı məlumatlar da yayılır.